qoç, fitnələrə uymayın, yalan qurbanı olmayın, sizin sadə əlinizdən istifadə edənlər olacaq. Şəxsi münasibətlərdə yeniliklər və əyləncə istəyi baş qaldıracaq. İmkan varsa, açıq havada gəzişin. Buğa, şəxsi münasibətlərdə romantik anlar yaşana bilər. Gün ərzində yüksək iş qabiliyyətinizi qorursaz, çox işlər görə bilərsiniz. Səhhətinizə fikir verin, dincəlməyə çalışın. Əkizlər, hadisələrin inkişafını tələsdirməyin. Yaxşı vaxt keçirə biləcəyiniz məclisdə olmağınız məsləhətdir. Yardım istəyənlərə məsləhət verin, onlara qulaq asın. Yaxın ətrafınızdakı insanların sizin səbir və qayğınıza ehtiyacları var. Xərçəng, səmimi olun, ailə və şəxsi həyatla bağlı mühüm qərarlar qəbul edəcəksiniz. Bugünə təyin etdiyiniz görüşdən imtina etməyin, aktiv olun. Şir, bugün alış-veriş etmək olar, maraqlandığınız məsələ ilə bağlı müzakirələr aparmaq üçün də əlverişli gündür. Bu istiqamətdə konkret razılaşma əldə etmək olar. Qız, nikbin olun, danışıqlar üçün əlverişli gündür. Yeni tanışlıqlara nail olacaqsınız. Axşam saatlarında istədiyiniz kimi dincəlin. Tərəzi, perspektivli gündür. Tükətdiyiniz enerjinin bərpasına fikir verin. Gün ərzində enerjili olun. İşdə və şəxsi münasibətlərdə təşəbbüsü ələ alın. Əqrəb, situasiyanın qəfildən dəyişəcəyi gözlənilir. Maraqlandığınız mövzuda intuisiyanıza güvənə bilərsiniz. Səhhətinizə fikir verin, istirahətə kifayət qədər vaxt ayırmaq lazımdır. Oxatan, yeni işbirliyi qurmaq olar, alınan məlumat biliklərinizi artıra bilər. Şəxsi münasibətlər üçün uğurlu gündür, yaxşı olar ki, kiməsə boş ümid verməyəsiniz. Oğlaq, işlərin çoxluğundan başınızı qaşımağa belə vaxt qalmayacaq. Bu səbəbdən də yalnız mühüm işləri yerinə yetirməyə çalışın. İkinci dərəcəli işləri isə bugünlük təxirə salın. Axşam saatlarını sevdiyiniz insana həsr edin. Dolça, çalışın yarımçıq işiniz qalmasın. Səfər, gəzinti üçün əlverişli gündür. Şəxsi münasibətlərdə romantika kasadlığı yaşanacaq. Axşam saatlarında əylənin. Balıqlar, hadisələrin gedişi sizi sevindirəcək. Ailə üzvlərinizlə mühüm məsələləri müzakirə edin. Hisslərinizi cilovlayın. İşlərinizin qaydada olub-olmamasına diqqət yetirin.